təsadüfən Türkiyəyə yollandım. Hətta orada qalıb başqa sahədə işlədim. Hansı sahədə? Turizm sahəsində işlədim. Allah, bir illər sonra sahənizi İllər dəyişdiniz. sonra və çox təsadüf oldu. Qayıtmadım Azərbaycana. Hətta orada əlbəttə ki, kim olduğumu, nə olduğumu demirdim. Azərbaycandan gələnlər olurdu. Məndən şəkil çəkdirirdilər. Sonra rəhbərlik çağırmışdı məni ki, bir də geyimimdən, nə bilim, şəkilçi şübhələnmişdilər məndən də. Bu belə sıradan iş yoxsa. Dedi ki, sən kimsin dedi. Dedim ki, kusura bakmayın, ben Azərbaycan'da ünlü bir sunucuyum ama istedim ki biraz hayatımda bir değişiklik olsun. Özümü o kadar xoşbəxt hiss eləyirdim ki, səhər gəlirdim, nə bilim, kofemi alırdım. Bir değişik bir iş oldu ve sonra aile hayatı qurdum hemen. Türk vətəndaşı ilə aile hayatı qurdum. İsə nə baş vardı? Elə evdə evdar xanım oldum. İllərdir mən evdar xanımam. Hiç yorulmadım, yemeğimi pişirdim, evimi təmizlədim, yani hiç yorulmadım, yenə də darıxmırsan, yox, hiç darıxmıram deyirdim, yox, hiç darıxmıram deyirdim. Sonra bir fikrə gedirdim, ay Allah, mən belə olmuşam, vaxt var idi mən bu olmuşam, belə, nə bilim, belə sevilmişəm. Bir nostalji gəlirdi əlbəttə ki, hərdən nostalji gəlirdi. Hal-hazırda mən neçə aydır sual vermədən cavab verirəm. Onu demək istəyirəm. Bəs bu yenidən Azərbaycana qayıdışın 11 ildən sonra Azərbaycana qayıdışın bir səbəbi oldu mu? Bir hadisə baş verdi mi dönüş etdiniz? Bir millət, iki devlətik. Amma inansız çox fərqli insanlarıq. Əlbəttə ki, mən pisləmək anlamında demirəm. Azərbaycan üçün həddindən artıq çox darıxmağa başladım. Yaşamı doldum. Bilmirəm, çoxmu evdə oturdum, həddindən artıq çox darıxmağa başladım. Bizim adətlərimiz üçün, insanlarımız üçün, vətənim üçün çox darıxdım. Mən indi küçədə gedirəm, inansız baxıram insanlara, deyirəm ki, qurban olum sizə, qurban olum sizə. Bax, onu deyə gedirəm. Pisinə də, yaxşısına da. Mən fəxr edirəm ki, mən Azərbaycanlıyam. Biz nə gözəl millətik, bizim nə gözəl adətlərimiz var, toylarımız var, nə bilim, təmtəraqlı bir insanlarıq. Bəli, çox sevirik. Bu təmtərağı, dəbdəbəni sözün əsl mənasında çox sevirik. Hətta bir neçə dəfə efirdə demişəm, ildə bir-iki dəfə mən də gəlirəm İstanbula, bir həftəlik, 10 günlük orada vaxt keçirməyə, tətil keçirməyə və orada bir dəfə bir qəribə hadisə gördüm. Dostum İsa orada yaşayır, sabah inşallah gəlir Bakıya, o da bir həftəlik, salamlayıram onu, darıxmışam. Yəni, Bakıda heç vaxt görə bilməzsən də gəlinlə bəy ictimai nəqliyyatdan istifadə etsin. Orada ictimai nəqliyyat, elə bir ki, nigah olur, nigahdan sonra gedib sıradan bir yerdə bir hamburger də yeyə bilərlər. Gəlinlə bəy qohumları ilə bir yerdə minibə avtobusa. Oturublar avtobusa. Mən də elə bilirəm ki, özümdə fikirləşdirəm ki, burada kinozat çəkirlər bunlar belə. Deyirəm ki, İsa, bu deyir, ay bala, deyir, fikir vermə, burada deyir, normaldır, gəlinim. Buradan gedib belə lakanta dedi, nə dedi, oturacaqlar orada, dedi, yeməyə. İsa, mənim əvvəl xoşum gəlirdi. Deyirdim ki, biz çox israfçıyıq. Gör, nə yaxşıdır, bax. İşte toydu, nədir ki, verdi piçenyadan, meyvə suyundan, nə bilim, nə yaxşı, bax, bunlar belədirlər, nə yaxşı belə. Amma illər sonra yox. Gəldi artıq, mən öz adətimi istəyirəm, deyirdim, nə gözəldir bizə, hər bayramı necə təmtəraqlı biz gözləyirik, toylarımız necədir. Yox, orada adi soruşuram ki, deyirəm, İsa, orada məsələn, bu toy belə keçirsə, bəzən olur da bir magnetofon qoyurlar, səs gücləndirici qoyurlar, deyir ki, hə, nə bilim, 200 TL, nə bilim, pul atırıq, nə bilim, 300 TL pul atırıq. Əslində, ağıllı iş görürlər də. 10 manat, 15 manat toya pul salırlar. Bizdə toya 100 manat indi salanda sənə deyirlər ki, buna da utanmır gətirib 100 manat pul salır. Onlar elə bil ki, bəy gəlinə qalır da, orada verilən qızıl, nə bilim nə, bəy gəlinə qalır. Bir də yük oğlanın üstünə düşür, çünki bütün mebeli, hər şey, ipdən sabah bizdən necə qızlar alır, orada kişilər alır. Oğlan evi alır. Qızılı da onlar alır, hamısını oğlan alır, qız alır, məsələn, qab-qacaq, qazan, belə şeylər. Mətbəxə lazım olan ləvazimatları. Mən istəyirəm hal-hazırda bizim Gülnarə xanımla burada çox maraqlı söhbətlərimiz olacaq.